Hərbi qənimətlər parkı bugündən etibarən ziyarətçiləri qəbul etməyə başlayıb. Səhər saatlarından xeyli sayda insan düşmən ordusunun döyüş meydanında qoyub qaçdığı və Azərbaycan Silahlı Qüvvələrinin ələ keçirdiyi müxtəlif növ texnikaları, silah-sursatları izləmək üçün parka üst tutub. Azərbaycan Silahlı Qüvvələrinin Ermənistan ordusundan ələ keçirdiyi hərbi texnikaların nümayiş olunduğu Hərbi Qənimətlər Parkı. Açılış olduğu saatdan etibarən paytaxtdan və müxtəlif bölgələrdən vətəndaşlar Azərbaycan ordusunun gücünü bir daha görmək üçün bura üst tutublar. Nəvələr gətiririk burada, görsünlər, bilsinlər, ordumuzun gücünə bələd olsunlar. İnsan baxır, həqiqətən çox fərəh duyur ordumuzla, sağ olsun rəhbərimiz, Cənab Ali Başkomandan. Burada ən çox maraqlı gələn, yəni bu düşmənimizin o kazarmasını göstəriblər. Yəni orada yəni çox azınacaqlı bir vəziyyətdədirlər. Kimiləri şəkil çəkdirir, kimiləri də hərbi texnikaların informasiyasının olduğu stenddən məlumat toplayır. Bir sözlə, kiçiyindən böyüyünə sərgidə nümayiş olunan texnikalar hər kəsin marağına səbəb olub. Hərbi texnikaları görməyə gəlmişdim. Sağ olsun ki, atam gətirdi mənim bura. Gəldim, texnikaları gördüm. Mən də istəyirəm böyüyəndə belə əsgər olum. Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın din sakinlərini hədəfə aldığını göstərən növbəti bariz nümunə. Yadınızdadırsa, ATV televiziyası olaraq bu görüntüləri ilk biz çəkib təqdim etmişdik. Tərtər rayonunda masa başında nahar edən bir ailə işləmək üçün sahəyə üst tutuqlarına yarım saat sonra baş vermişdi bu hadisə və xoşbəxtlikdən smeç raketi partlamamışdı. Qalibiyyətimizin yadigarı, Ermənistanın rəzil məğlubiyyətinin göstəricisi olan parkda hər kəsin üzündə təbəssüm, qürur hissi var idi. Valideynlər gələcəkdə Azərbaycan ordu sıralarında xidmət edəcək balaca yiğidlərimizə nümayiş olunan texnikaların şəhidlərimizin qanı bahasına, qazilərimizin igidliyi hesabına əldə olunduğunu izah edirdilər. Ziyarətçilər sırasında əsker ailələr də var idi. Çox maraqlı idi mənə buranı gəlib görmək. Qardaşım da 2-ci Qarabağ müharibəsində iştirak eləyib, hal-hazırda da əskərlikdədir. Mən özüm Qarabağlıyam, Füzulidənəm. Buranı görmək mənə çox xoş oldu. Çox şad olduq buranı gördüyümüzə, tanıdığımıza. Həmçin əskər bacısıyam və qürurla gəzirəm bu ermənilərin verən qalmış maşınlarını görüb. Hərbi Qənimətlər Parkı həftənin birinci günündən başqa, digər bütün günlər səhər saat 10-dan 6-ya kimi fəaliyyət göstərir. Giriş Azərbaycan vətəndaşları üçün 2 manat, xarici vətəndaşlar üçün 10 manat, şəhid ailələri və qazilər üçün isə ödənişsizdir. Hərbi Qənimətlər Parkında koronavirus pandemiyası ilə əlaqədar ziyarətə gələn hər bir vətəndaşın hərarəti yoxlanılır. Sıxlığın aradan qaldırılması üçün park ərazisinə müəyyən edilən sayda ziyarətçi buraxılır. İsmail Əmirli, Şəhriyar Əhmədli, ATV Xəbər.